Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Adil Qabiloğlu Kərimli Heydər Əliyev Mərkəzinin direktorunun birinci müavini vəzifəsindən azad edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Prezidentin bir digər sərəncamı ilə Adil Kərimli Azərbaycan Respublikası Mədəniyyət Nazirinin birinci müavini təyin olunub. Mədəniyyət Nazirliyinə yeni nazir təyin olunana qədər Adil Kərimli nazirin vəzifələrini icra edəcək. Prezident İlham Əliyev Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəliyi haqqı fərman imzalayıb. Sərəncamla Fuad Vahidoğlu Nəcəfli Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi təyin edilib. Türkiyə Gəncəyə yeni baş konsul təyin edib. Türkiyənin Gəncədəki baş konsulluğundan verilən məlumata görə yeni baş konsul Recep Öztop yanvarın 1-dən fəaliyyətinə başlayacaq. Ermənistan baş naziri Nikol Paşinyan bugün hökumətin iclasında çıxış edərkən bildirib ki, İrəvan sülh sazişi ilə bağlı təkliflərini Bakıya artıq təhvil verib. O deyib ki, bu məzmunda saziş imzalamağa hazırdır və ümid edir ki, Azərbaycanın reaksiyası da müsbət olacaq. Paşinyan həmçinin bildirib ki, Ermənistan bir neçə ay əvvəl Azərbaycana sərhədin demarkasiyası və delimitasiyası üzrə komissiyanın gələcək işi ilə bağlı təkliflərini də təqdim edib. O həmçinin əlavə edib ki, regional kommunikasiyaların açılması ilə bağlı təklifləri də Azərbaycana təqdim edib və dərhal qərar qəbul etməyə də hazırdır. Dekabrın 21-də Ukrayna Prezidenti Vladimir Zelenski ABŞ-a rəsmi səfər edib. Onu Ağ Evdə Joe Biden qarşılayıb. İki lider görüşdən sonra Ağ Evdə birgə mətbuat konfransı keçiriblər. Mətbuat konfransının başlamasından əvvəl ABŞ Prezidenti Ukrayna xalqının 300 gündür Rusiyanın təcavüzünə qarşı qəhrəmancasına müharibə apardığını qeyd edib. Biden ABŞ müttəfiqləri və dünya üzrə tərəfdaşlarının Ukrayna xalqına və Ukrayna silahlı qüvvələrinə göstərdiyi yardımı vurğulayıb. O deyib ki, indiyədək Ukraynaya 50-dən çox ölkə, 2000-ə yaxın tank və digər sirihli texnika, 800-dən çox artilleriya sistemi və 2 milyondan çox artilleriya sursatı verib. Liderlər arasında görüşdən sonra Vladimir Zelenski Kongresdə çıxış edib. O, emosional çıxışını başa vuraraq bildirib ki, Ukraynanın mübarizəsi övladlarımızın və nəvələrimizin hansı dünyada yaşayacağına müəyyənləşdirib. Zelenski bildirib ki, hər şeyə rəğmən, bütün fəlakətlərə baxmayaraq Ukrayna yıxılmadı, Ukrayna yaşayır və güclüdür. Çıxışına davam edən prezident əlavə edib ki, Amerikanın maliyyəsi xeyriyyəçilik deyil. Bu, ən məsuliyyətli şəkildə yanaşdığımız qlobal təhlükəsizlik və demokratiyaya sərmayədir, deyə bildirib. O, nitqini Ukraynanın şərqində Kiyev qüvvələrinin aylardır şiddətli döyüşlər apardığı Baxmut şəhərinin Ukraynalı müdafiəçiləri tərəfindən ona verilmiş döyüş bayrağını Kongresə təqdim edərək yekunlaşdırıb. Bu arada, ABŞ Müdafiə Nazirliyi Ukraynaya 1,85 milyard dollar həcmində əlavə təhlükəsizlik yardımı ayırdığını elə edib. Bu yardıma Patriot hava hücumunda müdafiə sistemi üçün sursatlar, HIMARS artilleriya raket sistemləri üçün əlavə döyüş sursatları, raketlər, artilleriya və başqa sursatlar daxildir. Bu, Prezident Bidenin 2021-ci ilin avqust ayından bəri səlahiyyət verdiyi 28-ci belə hərbi yardımdır. Rusiyanın ABŞ-dakı səfiri Anatoliy Antonov Ukrayna prezidenti Vladimir Zelenskinin ABŞ-a səfərini şərh edib. Səfir deyib ki, Ukrayna prezidentinin ABŞ-a səfəri nə onun, nə də Amerika rəhbərliyinin sülh istəmədiyini və buna hazır olmadığını nümayiş etdirib. O deyib ki, nə ABŞ administrasiyası, nə də Zelenski sülhə hazır deyil. Antonov Amerika mediasında Rusiyanın güya sülhün əldə olunmasında maraqlı olmadığı barədə tezis lərə də münasibət bildirib və deyib ki, bu tezislər yalandır. Vladimir Putin dəfələrlə bununla bağlı öz mövqeyini səsləndirib deyə səfir bildirib. Rusiya prezidenti Vladimir Putin Ruben Vardanyanın Rusiya vətəndaşlığından imtina ərizəsini təmin edib. Məlumatı Kreml yayıb. Xatırladaq ki, Vardanyan Rusiya vətəndaşlığından çıxmaq üçün müraciət etmişdi. O, noyabrın 4-dən Qarabağdakı qondarma separatçı rejimin dövlət naziri təyin edilib.
Və sonra dekabrın 23-ünə gözlənilən hava haqda məlumatı diqqətinizə çatdıraraq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 4-7, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcədək isti, gündüz 7-11 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.